Goranboy rayonu Xocalıların ən sıx yaşadığı yaşayış massivlərindən biridir. Faciənin 29-cu il dönümü ilə bağlı rayonda Xocalıların yaşadığı qəsəbədə ucaldılan abidə, sonra isə rayonun Ağcakənd qəsəbəsində Xocalı qurbanlarının abidəsi ziyarət edilib. Anın mərasiminə Goranboy və Xocalı rayon icra hakimiyyətinin rəsmiləri də qatılıb. Burada yaşayan Xocalı sakinləri 29 il əvvəl yaşadıqları faciəni bir daha xatırlayıblar. Xocalı faciəsindən çıxanda mənim 18 yaşım var idi. Təzə ailə həyatı qurmuş insanın, 7 ay ailə həyatı qurmuş insanın nə arzuları vardı. Həmən gecə mənim bütün arzularım puç oldu. Mənim atasından sonra dünyaya bir övladım gəldi. Həmin gecə yoldaşımla bərabər, qardaşım Zakir Quliyevi, bacım Zöhrəni itirmişəm. Bizə elə bir zülüm elədi, bizə elə bir zülüm oldu ki, biz heç bir vaxt, tarixlər keçsə də, bizim heç vaxt yadımızdan çıxmaz. Həm də bu insanların əksəriyyəti faciə günü yaxınlarını itirən sakinlərdir. Yəni o proseslərdə mən özüm olmuşam. Orada da mən yenə də yaralandım çənəmlə. Onlar da sapant deyilir, ondan istifadə edirdilər. Yəni daş yerə dəydi, atdıqlarda çənəmi qırdı. Yəni 29 ildir mən xatirimdən çıxmır, çıxmayacaqdı da. Çox dəhşətli gecə idi. Texnikanı yer ediblər. 366-cı alayın texnikasını. Onun qabanda nə edəsən? O qara güllə ilə branirmi texnikanın qabanda durmaq olar? İndi bilmirsən, orada durasan, bilmirsən, evdən ailə uşağı çıxardasan. Rəsmi statistikaya görə hazırda Ağcakənd qəsəbəsi də daxil olmaqla Goranboy rayonunda ümumilikdə 3198 nəfər Xocalıdan olan sakin yaşayır.